Mənim şikayetim Sahil Baba evdendir. Cənab Nazir, sən mənim 4 matıma qalmışsan. Bəs mənim sənədlərim göndərirəm, atqaz gəlir. Dedi, qardaş, buran qanunudur. Yuxarıdan özləri atqaz elətdirir. Biz də burada onun üçün durmuşuq. Gələn bizim yanımıza gəlir, biz də deyirik, pulu ver düzəldək. Kanalımıza Ağcabəd rayon sakini Mehman Ələsgərov müraciət edərək deyir ki, o sosial yardım almaq üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə məktub ünvanlayıb və hər dəfəsində də ona imtina gəlib. Şikayətçi daha sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə yollanıb və ona nə səbəbə imtina gəlməsini soruşub. Oradan Mahir adlı şəxsin onu qarşıladığını və ona pul verərsə onun işinin düzələcəyini deyib və 150 manat alıb. Daha sonra isə yenidən 250 manat verməli olduğunu və kartının da hazır olduğunu deyib. O gündən bugünə qədər vətəndaş pulunu ala bilmədiyini qeyd edir və Nazir Sahil Babayevdən şikayət edərək onun 400 manatının qaytarılmasını tələb edir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Qardaşım, mən Ağcabədi rayon sakini Ələsgərov Mehman. Mənim şikayətim Sahil Babayevdəndir. Sözüm də cənab Sosial Müdafiə Naziri Sahil Babayevadır. Sahil Babayev. Sizə bir neçə dəfələrlə mən sosial yardım almaq üçün sənəd göndərmişəm. Hamısına atqaz gəlib. Axırda getmişəm sosial müdafiə idarəsinə burada. Getmişəm ora Mahir Qasımov deyəsən. Səhv eləmirsə adı Mahirdir. Qasımov formiyasından bilən. Mahir adlı şəxs mənə qarşılayıb. Demişəm ki, Mahir müəllim, bəs mənim sənədlərim göndərirəm, atqaz gəlib. Dedi, qardaş, buran qanunudur. Yuxarıdan özləri atqaz elətdirir. Biz də burada onun üçün durmuşuq. Gələn bizim yanımıza gəlir, biz də deyirik, pulu ver düzəldək. Bizim başqa işimiz yoxdur, elə açıqca beləcə. Dedim, nətəri, dedi, istəyir, 200 dəfə göndər, mümkün deyil, hamısı atqaz gələcək. Ağız gələysən bura, mümkün deyil, göndərmə. Dedim, nədir məqsəd, nədir fikir, nədir, nə qədər istəyirlər, dedi, 150 manat puldur. Məncə 150 manat pulu verdim Mahir müəllimə. 150 manat pulu verəndən sonra, bir aydan sonra getdim, dedim, Mahir müəllim, nə olub, nə təhər oldu, bəs işin axırı, dedi, qardaş, kartın gəlib, 250 manat da pul verməlisən. Dedim, müəllim, mal lazımdır, dedi, niyə 270 manat pul əleyhsən, kartın da hazırdır, 3 aylıq üstündə pul var. Məni belə şirinlik dedi, 250 manat da bir aldı, 4 manat pulumu aldı, indiyə kimi bu Mahirdən mən pulu alamıram. Ora bura qaçır, deyir qardaş, mənlik döyür, yuxarı göndəririk, müdür alır, beləcə sığortanın üstündə, indi tutanmıram, o gündə getmişəm evinə, dedi qardaş, getsən müdürdən pul al, ya da Sosial Müdafiə Naziri Sahil Babayevdən. Bunun hamısı yuxarıdan olur, oradan bir maat qalmayıb, hamısını vermişəm yuxarıya. Mən başa düşəmirəm, cənab nazir, sən mənim 4 matıma qalmışsan. Valla 4 matıma qalmışsan, da gəl evimi də verim sana. Valla yaraşmır, cənab nazir. İnanmıram ki, mən Sahil Babayev mənim 4 matıma qala. Onu da inanmıram. Bəşim bunlar eləyir, bəşim həqiqəti budur. Başım çıxmır. Xahiş edirəm, Sahil Babayev, sən bu işçinlə məşğul ol. Belə işçi olmaz. Bunlar burada rüşvətlə məşğuldur. Bunlar burada çapoçuluqla məşğuldur. Mahir nə işlə məşğuldur, Allah bilir onu.